cəbhəsində böyük igidlik göstərən qəhrəman şəhidimiz Əkbərov Əmrah 23 yaşında. Dürdanə xanım bizim igid şəhidimizin anasıdır. Əmrah belə vətən sevgili, sevgi dolu, qəhrəman, igid bir oğlan idi. Çox cəsur, qeyrətli bir oğlan idi. Vətəninə də bağlı, evinə, ailəsinə, anasın, atası rəhmətə gedib. Əmrah hərbiçi idi. Əmrah hərbiçi idi. Naxçıvanski 3 il oxudu, qutardı. Sonra getdi hərbi akademiyaya. Oranı qutardı. Bu gedəndə zəng eləmirdim. Qayıtmağını gözləyirdim ki, qayıdıb özü mənə zəng eləsin. Zəngin gözləyirdim. Səhər xəbəri çıxdı. Şəhid olub. Sizin qardaşınızın evladı şəhid olub torpağımız uğrunda. Bizə Əmrah barədə nə desə, and olsun Allaha azdır. Yəni ki, onun o igidliyin, o qəhrəmanlığın eşidəndə, indi deyirlər də uşaqlar, onun olan uşaqlar var. İnansan and olsun Allaha, elə bil ki, öz canını qoyub kimlərinsə canını qutarmaq o hər oğuldur. Deyil. O, yəni o elə bir qəhrəman. Biz bu ailəyə yaxın bir qonşu olmuşuq, ailə bir dostu olmuşuq. Əmrah çox əxlaqlı, çox həyalı, çox böyük kiçik yerin bilən bir uşaq olub uşaqlığından. O cümlədən vətənə çox bağlı olub. Onlar uca bir zirvədədir. Onlar elə bir zirvədən bizə baxır və hər bir əməlimizi, hər bir onlara qarşı qayğımızı göstərir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Ruhun şad olsun, Əmrah babamız.